Litvada karatenin köksün növü üzrə Avropa kuboku keçirilib. Kedanya şəhərində realaşan yarışda millimizin 400 bin mübarizə aparıb. Təmsilçilərimizdən ikisi vətənə medalla qayıdıb. Ən böyük uğura səfərə yollanan yeganə xanım idmançımız Solmaz Zeynallı imza atıb. 60 kilogramda qüvvəsini sınayan karateçimiz gümüş mükafata layık görülüb. Ardıcıl 3 rəqibinə şans tanımayan Solmaz yarın finalda zədələnib. Bu səbəbdən də həkimlər təmsilçimizin final döyüşünə çıxmasına icazə verməyiblər. Səbai rayonu polis idarəsinin post patrol bölüyünün polis sıravisi olan Solmaz Zeynallı medalını vətən müharibəsi şəhidi olan qardaşı kapitan Tural Zeynallıya həsr edib. Bu yarışa çox qısa müddət ərzində hazırlaşdım. Bir ay müddət ərzində 9 kilo çəki saldım. Plus günlərlə, təsahatlarla, bir gündə 200 dəfə məşqlərlə bir ay ərzində tam ciddi hazırlaşdım. Yarışda hazırlaşmaqda məqsədim çempionluq idi. Çempionluq əldə edib qardaşımın ruhunu şad eləmək, onun adını orada yaşatmaq, bayrağımızı orada dalğalandırmaq idi. Çempionluq qismət olmasa da düşünürəm ki, layiqincə təmsil edərək Avropa Kubokun ikinci ilini əldə elədim. Təbii ki, mənim üçün bir təcrübədir. İnşallah ki, növbəti yarışlarda çempionluq əldə edəcəm. Qeyd edək ki, millimizin aktivinə digər medalı Ceyhun Yusifov yazdırıb. 75 kilogramda yarışan təmsilçimiz turniri üçüncü pillədə başa vurub.